Salam, hər vaxtınız xeyir olsun. 7-ci sinif riziyat dərsliyindən səhifə 189-u açırsınız. Bu səhifədə 188-ci səhifədən qaldığımız yerdən davam edirik. 5-ci tapşırıqla başlayaq. Deməli, çalışma nömrə 5-də yazır ki, şəkil 4-də, şəkil 4-ün A, B, C variantlarında. Verilmiş ABD üç bucağının daxili bucaqlarının dərəcə ölçüsünü müəyyən edin. Və burada bizə bir şərt verib. DK və AB-nin paralel olması şərti verilib. Gəlin A variantı ilə başlayaq. Çalışma nömrə 5-in A variantı. Baxın, gəlin şəkli biraz böyüdüm. Diqqətlə baxın. Deməli biz ABD üç bucağının ABD baxın bu üç bucağın daxili bucaqlarını tapacağıq. Hansı bucaqlar? A bucağı, B bucağı, bir də D. Yəni D bucağı onsuz da bizə bəllidir də. Bucaq D nəyə bərabərdir? Baxın bu bucaq 100 dərəcədir. Biz digərlərini tapacağıq. Onu necə tapırıq? AB və DK bir-birinə paraleldir. Baxın, bu xətlə bu xət bir-birinə paraleldir. Bu xət isə onların kəsənidir. İki paralel düz xəttin kəsənlə əmələ gətirdiyi daxili çarpaz bucaqlar bir-birinə bərabərdir. Bu bucaqla bu bucaq daxili çarpaz bucaq olduğundan bu 20 dərəcəli bucaqdırsa, bu da olacaq 20 dərəcəli bucaq. Deməli, A bucağı 20 dərəcəyə bərabərdir. Sonra keçirəm digər B bucağını tapmağa. Yenə AB və DK paraleldir. DB-dəki nədir? Onların kəsənidir. Bu bucaqla bu bucaq daxili çarpaz bucaqlardır. Bu 60-dırsa, onda bu da olacaq 60 dərəcə. Onda digər bucaq da 60 dərəcə oldu. Üç bucağın daxili bucaqları neçə dərəcə oldu? 20 dərəcə, 60 dərəcə, 100 dərəcə. Onların cəmi həqiqətən də 180 dərəcəyə bərabər olur. İndi isə B variantını yazaq. Deməli, B variantına diqqətlə baxırıq. Bu, yenə yazıram. A bucağı, B bucağı, D bucağı yenə bəllidir. Neçə dərəcədir? Baxın, 3 bucağın D, daxili bucağı olan D bucağıya neçə dərəcə? 90 dərəcədir, düzdür. Bu, ümumi bucaq, açıq bucaq olduğu üçün bura düşür 98-i. Mən çox qırmızıladım, 98 görünmədi. Bura düşür 98-i. Baxın bura. Bura düşür 32. Bəs bura neçə dərəcə olacaq? 180 dərəcə çıxaq 98 dərəcə çıxaq 32 dərəcə. İndi gəlin hesablayaq. Biz 180 dərəcədən 98 dərəcə çıxsaq 82 edər. 82-dən də 32-ni çıxsaq edəcək 50 dərəcə. Deməli, bu bucaq 50 dərəcəli bucaqdır. Yenə AB və DK paraleldir bir-birinə. Düzdür. AD də onların kəsənidir. Onda bu bucaqla bu bucaq daxili çarpaz bucaqdır. Bu 32 dərəcədirsə, bu da olacaq 32 dərəcə. Eyni ilə baxın bu da. Bunlar ikisi bir-birinə, baxın bu bucaqla bu bucaq. Qırmızılayıram. Bunlar daxili çarpaz bucaqlardır. Bu 50-dirsə, bu da olacaq 50 dərəcə. Onda A bucağı olur 32 dərəcə, B bucağı olur 50 dərəcə. Onda üç bucağın daxili bucaqları 32 dərəcə, 50 dərəcə və 98 dərəcə oldu. İndi isə C variantını yazaq. Deməli, baxın, yenə üç bucağın daxili bucaqları olan A, B, D bucaqlarını yazaq. İndi diqqətlə baxırıq. Bayaqdan D bucağını bilirdik, amma indi bilmirik. Amma tapa bilərik də. Bucaq D nəyə bərabərdir? D yazmayaq, belə yazaq da. Buna deyirəm X.
21 dərəcə, x dərəcə və 75 dərəcə. Ümumilikdə bizə 180 dərəcəni verməlidir. Buradan tapıram. 21 üstə gəl x, üstə gəl 75. Bərabərdir 180 dərəcə. 21 ilə 75-in cəmi nə edəcək? 96. Üstə gəl x bərabərdir 180 dərəcə. X bərabərdir 180 dərəcə çıxaq 96 dərəcə. O da edəcək 84. Deməli bu bucaq 84 dərəcədir. Onda 3 bucağın daxili bucağı olan D bucağı 84 dərəcəyə bərabərdir. İndi digərlərinə baxaq. Yenə baxın. Bununla bu paraleldir. Kəsənlərə baxırıq. Bu kəsəndirsə, onda daxili çarpaz bucaqlar bərabərdir. Bu 21-dirsə, bu da olacaq 21. Onda A bucağı 21 dərəcəli bucaqdır. Keçirəm digərinə. Bu 75-dirsə, bu da olacaq 75. Çünki baxın, bu kəsənlə bu ikisi daxili çarpaz bucaqları əmələ gətirir. Baxın, bu bucaqla köylə göstərim. Bundan bu. Bu 75-dirsə, bu da olacaq 75 dərəcə. Onda B bucağı da 75 dərəcəli bucaq oldu. Onda ABD üç bucağının daxili bucaqları 21 dərəcə, 75 dərəcə və 84 dərəcə oldu. Belə. Bu da 5-ci tapşırıq. İndi lövhəni təmizlədik. Yazaq növbəti 6-cı tapşırığı. Çalışma nömrə 6. Yazır ki, 3 bucağın daxili bucaqlarından ikisi verilmişdir. 3-cü bucağın dərəcə ölçüsünü tapın. Gəlin A variantına baxaq. 3 bucağın 2 dənə bucağı verilib. Düzdür. 3 dənə bucağı olur da ümumilikdə. 1-ci bucaq, 2-ci bucaq və 3-cü bucaq. Bu 3 dənə bucağın cəmi neçə dərəcə olmalıdır? 180 dərəcə olmalıdır. Biz ikisini bilirik, üçüncünü bilmirik. Bəs üçüncünü tapmaq üçün nə etməliyik? 180 dərəcədən çıxmalıyıq onların ikisinin cəmini. Düzdür? İndi gəlin çıxaq. A variantına görə 3-cü bucağın dərəcə ölçüsünü tapaq. 180 dərəcə çıxaq. Bu ikisinin cəmi, yəni 65 ilə 43-ün cəmi. Bərabərdir. İndi 65 ilə 43-ün cəmi 108 dərəcə edəcək. 180-dən də 108 çıxsam edəcək 72 dərəcə. Deməli, birinci A variantında 2 bucağı verilən 3 bucağın 3-cü daxili bucağı 72 dərəcəyə bərabərdir. İndi B variantına baxaq. Yenə 3-cü bucağı tapmaq üçün nə edəcəyik? 180 dərəcədən çıxacağıq digər ikisinin cəmini. Yəni 90 dərəcə ilə 29 dərəcənin cəmini bərabərdir. Yenə 90 ilə 29-un cəmi 119 edir və biz 180 ilə 119-u çıxsaq 61 dərəcə edəcək. Deməli, 3-cü daxili bucaq neçə dərəcə oldu? 61 dərəcə oldu. Yazaq indi C variantını yenə. 3-cü bucağı tapmaq üçün 180 dərəcədən çıxırıq digər ikisinin cəmini, yəni 5 ilə 55-in cəmini. 5 ilə 55-in cəmi 60. 180-dən 60 çıxsam 120 dərəcə. Və C variantı, sonuncu variantda 3-cü bucağı tapmaq üçün yenə 180 dərəcədən çıxacam. 145 ilə 12-nin cəmini bərabərdir. 145-in üstünü 12 gəlsəm 157 və 180-dən də 157 çıxsam 23 dərəcə edəcək. Deməli, C variantında 2 dənə bucağı verilən 3 bucağın daxili bucağı, yəni 3-cü daxili bucağı 23 dərəcəyə bərabərdir. Belə, bu da oldu 6-cı tapşırığımız. Gəlin, lövhəni təmizləyib növbəti 7-ci tapşırığımızı yazaq. Çalışma nömrə 7. Yazır ki, verilmiş bucaqlar 3 bucağın bucaqları ola bilərmi? Nə üçün? Cavabınızı izah edin. A variantına baxaq. Deməli, 3 bucağın bucaqları 21 dərəcə, 35 dərəcə, 103 dərəcə. Biz bilirik ki, 3 bucağın daxili bucaqlarının cəmi 180 dərəcə olmalıdır. Gəlin cəmləyə baxaq görə 180 edəcək ya yox.
21 dərəcənin üstünə 35 dərəcə gəlsəm 56 dərəcə. 56 dərəcənin də üstünə 103 dərəcə gəlsəm 159 dərəcə. Bu 3 dənə bucağın cəmi 180 dərəcə etdi, yox, 180-dən fərqli oldu. Deməli, A variantında olan bucaqlar 3 bucağın bucaqları ola bilməz. Gəlin B variantını yoxlayaq. B variantında olan bucaqlar 56 dərəcə, 90 dərəcə və 24 dərəcə. Deməli, 56 ilə 90-ı topladım. Etdi 146. 146 ilə də 24-ü topladım. Etdi 170 dərəcə. Gördüyünüz kimi, bu da 180 dərəcədən fərqli oldu. 180 dərəcə olmadı. Deməli, bu kimi 3 bucaq ola bilməz. C variantına baxaq. C variantında 72 dərəcə, 15 dərəcə və 55 dərəcə verilib. Baxan kimi bilirəm ki, yox, son rəqəmlərinə baxıram. 5 ilə 5-i toplayanda 10 edir, amma bunun 10 üstünə 2 gəlsəm 12 eləyəcək. Axı, sonu heç 180 ola bilməz, sonu 2 ilə qutaran bir ədəd edəcək. Yəni, məsələn, 72 ilə, daha doğrusu belə eləyək, 15 ilə 55-i toplayaq birinci, 70. 70 ilə də 72-ni toplasam, 142 dərəcə etdi və bu da 180-dən fərqli olduğu üçün bucaqları bu ədədlər olan 3 bucaq ola bilməz. Belə, keçən növbəti 8-ci tapşırığın izahına. Çalışma nömrə 8-də yazır ki, şəkil 5-də verilmiş 3 bucaqlara görə x-ı tapın. A variantına baxaq. Gəlin şəkli götürək, şəkli biraz böyüdək. Deməli, baxın. Elə birinci bu 3 bucağa baxaq. Çünki burada 2 dənə bucaq verilib, 3-cünü tapmaq rahatdır. Bu bucağı tapmaq istəyirəm. Bu bucaq, o işarələdiyim bucaq nəyə bərabərdir? Bayaq dedik, 3 bucağın 2 dənə bucağı olanda 3-cünü tapmaq üçün 180-dən çıxacaq bu ikisinin cəmini. Yəni, 180-dən 25-lə 75-in cəmini çıxacaq. 180 çıxaq, 25-lə 75-in cəmi 100 dərəcə edəcək və biz 180-dən də 100-ü çıxsaq 80 edəcək. Onda bu 80 dərəcədirsə, bu da olacaq 80 dərəcə. Fikir verin, artıq x-ı tapmaq üçün 3-cü bucağı tapdıq. 3 bucağın bucaqlarından biri x, digəri 80, digəri 19-dur. Bunların cəmi 180 dərəcəyə bərabər etməlidir. X üstə gələk, 80-dən 19-un cəmi 99 edəcək. Və x bərabərdir, 180 çıxaq, deməli 99, o da 81 edəcək. Deməli, x nə oldu? 81 dərəcə oldu. Yazaq növbəti B variantını. İndi burada baxın. Hazır 2 dənə bucaq verilib, 3-cünü tapa bilərəm də, düzdür. Aha, gəlin tapaq. 3-cü bucaq 180 dərəcə çıxaq. Bu yerdə qalan ikisinin, yəni 37 ilə 45-in cəminə bərabərdir. O da bərabərdir. 180 çıx. 37 üstə gəl 45, 82 edəcək. 180 dərəcə çıxaq, 82 dərəcə. O da bərabərdir. 180-dən də 82 çıxsam, 98 edəcək. Bu 98 dərəcədir. Bəs yaxşı, bu nə olacaq? 180 çıxaq 92. 180-dən 92 çıxanda nə edir? 82. Əslində fikir verin. Buradakı bucaq 37 ilə 45-in nəyi oldu? Cəmi oldu. İndi. Bu 82-dir. İndi keçirəm bu bir 3 bucağa da. Buradan artıq x-ı tapa bilərəm. Çünki bu 3 bucağın digər 2 bucağını bilirəm. 3-cü bucağı necə tapacağım? 180-dən çıxacağım bunların cəmini. Yəni 82 ilə 39-un cəmini çıxacağım. Bərabərdir. 180 dərəcə çıx. Deməli, 82-nin üstünü 39 gəlsəm, 91, 121 eləyir. Düzdür, 121. Və
180'dən 121 çıxsam 59 edəcək. Deməli X-in qiyməti nə oldu? B variantında 59. İndi keçək sonuncu C variantını yazaq. Deməli C variantında baxaq, gəlin şəkli bir qədər yenə əvvəlki variantlardakı kimi böyüdək. Burada məsələn bura verilib 19. Düzdür? Bura verilib 68. Bura verilib X. Bayaq dediyimiz kimi baxın, əslində bu bucaq, bu işarə etdiyim bucaq 180 çıx x ile 19'un cəmidir. Düzdür. Bu bucaq 180 çıx x ile 19'un cəmidir. Bu da ki onun qonşusudur. Məsələn buna x deyirəm, buna y deyirəm. Bu x'dir. Y də nəyə bərabərdir? 180 çıx x'a bərabərdir. Düzdür. İndi mən x demeyeyim de, çünki bir dənə də x var axı. Gəlin belə deyək. A və B deyək. Buna A deyirəm, buna B deyirəm. Bu A'dır, bu da olur B. B nəyə bərabərdir? 180 çıx A. Və yaxud da A ilə B'nin cəmi 180 dərəcəyə bərabərdir. A'nın yerinə nə yazacağım? Deməli, əslində bir dəqiqə, mən sizə bilsiz nəyi izah eləmək istəyirəm. B-nin nəyə bərabər olduğunu izah etmək istəyirəm. Onda gəlin belə yazaq. B nəyə bərabərdir? 180 çıx. A nədir bu ifadə? Yəni, 180 çıx x plus 19. Və mötərizələri açsaq, 180, bu müsbət 180 qarşıdakı mənfiyə görə olacaq mənfi. Bu mötərizə də əslində mənfidir, qarşıdakı mənfiyə görə olacaq müsbət. 180-dən 180 çıxdıq, 0 bərabər oldu nəyə? X plus 19-a. Yəni, bu bucaq, bayaq da göstərmişdim sizə, bu bucaq bunların ikisinin cəminə bərabərdir. Amma ki, əslində... Burada bir şərt verilməlidir bizə, çünki x-i başqa cür tapmaq olmur. Burada bizə bununla bunun paralellik şərti verilməlidir. Bu x-inin paralellik şərti verilməliydi bizə. O da ki, baxın, əgər bunlar paraleldirsə, gəlin uzadaq. Və bu da onların kəsənidirsə, kəsənidirsə, onda... daxili çarpaz bucaqlar bərabərdir. Bu 68-dirsə, bu da olacaq 68 dərəcə. Düzdür, bu da olacaq 68 dərəcə. Onda bu ümumi bu bucaq neçə dərəcə olur? 19 ilə 68-in cəmi. Fikir verin, sizə nəyi göstərəcəm. Baxın, bu üç bucağa baxıram. Bu üç bucağın bucaqlarından biri nə olur? 68, üstə gəl 19. 68 ilə də 19-un cəmi nəyə bərabərdir? Deməli, toplasam 7, 87. Onda bu göylə göstərdiyim üç bucağın, bu daxili bucağı 87 dərəcəyə bərabərdir. Bu birisi bucağı x-dir, bilmirik. Bu birisi bucağı da ki 45 dərəcədir. Düzdür. Onda üç bucağın, üç dənə bucağının cəmi, daxili bucaqlarının cəmi 180 dərəcə etməlidir. Axı, mən x-i tapmaq istəyirəm. X bərabərdir 180 dərəcə çıxaq. Bu x-inin cəmi, yəni 87 ilə 45-in cəmi. O da bərabərdir 180 çıxaq. Deməli, 87 ilə 45-in cəmi 132 edir və... 180 dərəcədən 132-ni çıxsaq edəcək 48 dərəcə. Onda üçüncü bucaq, yəni bu x nəyə bərabər oldu? 48-ə bərabər oldu. Bir dənə baxım görüm, burada paralellik şərti verilməyib də, hə? Bir dənə baxım. Məsələn, bunu 68 verməyib və yaxud da demir ki, bunlar paraleldir. Başqa... Məsələn...
paralel olması üçün daxili çarpaz bucaqlar bərabər olmalıdır. Bu bucaqlar niyə bərabər oldu ki? Onu bilmirəm, dedim ya yox. Niyə bunlar bərabər oldu? Çünki iki paralel düz xəttin kəsənlə əmələ gətirdiyi daxili çarpaz bucaqlardır. Əgər bunların paralel olduğunu bilsəydi, amma verməyiblər. Amma bir də baxın, bəlkə veriblər, mənim gözümə görünmür. Baxın, bu xəttlə bu xətt. Məsələn, bu kəsən olduqda bunlar 68 olsaydı ikisi, amma deyil. Sonra birisi bucaqlarda verilməyib. Başqa. Yox, paralel olması üçün heç bir şərt verilməyib. Əgər bunların paralel olduğunu göstərsəydik 48 olacaqdı, amma şərtdə o çatmır. Neyse, keçən növbəti 9-cu tapşırığın izahına. Çalışma nömrə 9-da yazır ki, cədvəldə verilənlərə görə üç bucaq ABS-nin bucaqlarını tapın. Üç bucaq ABS-nin bucaqları. Deməli, baxın. Birinci bu sütuna baxıram. Bucaq A, bucaq B, bucaq C. Bunlar daxili bucaqlardır. Birinci sütun üçün bucaq A 30 dərəcədir. Bucaq B endir. Bucaq C isə N plus 20 dərəcəyə bərabərdir. Düzdür. Üç bucağın daxili bucaqları olduğu üçün ABC biz onları cəmləyirik və neçəyə bərabər edirik? 180 dərəcəyə. A bucağı neçə dərəcədir? 30. B bucağı N. C bucağı N plus 20. Bərabərdir 180 dərəcə. 30 ilə 20-nin cəmi 50. N ilə N-in cəmi 2N. 2N plus 50 bərabərdir 180. 2N bərabərdir 180 çıx 50, yəni 130. Və N bərabərdir 130 böl 2. O da 65 edəcək. Onda 3-ün ikinci bucaq 65 dərəcə, digəri isə 65 üstə 20, yəni 85 dərəcəyə bərabərdir. Onda 3 bucağın bucaqları 30 dərəcə, 65 dərəcə və 85 dərəcə oldu. Keçək digər sütuna görə bucaqları tapaq. Əslində bu qalsın. İndi bu birisi sütuna keçirəm. A bucağı 54-dür. B bucağı A-dır. O birisi də A çıx 40-dır. Cəmləyirəm. A neçədir? 54. Üstə gəl. B neçədir? A. Üstə gəl. C neçədir? A çıx 40. Bərabərdir 180 dərəcə. A ilə A-nın cəmi 2A. 54-dən 40 çıxsam 14. Bərabərdir 180. 2A bərabərdir. 180-dən 14 çıxıram. 170, 166. Düzdür, 170, üstə gəl, 10, 180. Hə, A bərabərdir 83 dərəcə. Onda digər bucaq 83 dərəcədir. Digər də 83 çıx 40, yəni 43 dərəcə oldu. Onda daxili bucaqlar 54, 83 və 43 dərəcə oldu. Keçən növbəti sütuna görə bucaqları hesablayıb tapaq. Deməli, bucaqlardan biri x-dir. Digəri x plus 72-dir. Digəri isə 2x-dir. Onda yenə A-nın yerinə x yazıram. B-nin yerinə x plus 72 yazıram. C-nin yerinə nə yazacağım? 2x yazacağım. İndi baxın. X, x, 2x. Toplasam
4x bərabərdir. 72 keçsə qarşıya mənfi 72, 180-dən 72 çıxsam 108 dərəcə edəcək. Və x bərabərdir 108 böl 4. 2 dəfə, 7 dəfə. Onda neçə oldu? A bucağı 27 dərəcə. Digəri olacaq. Deməli, 27 dərəcə üstə gələk 72 dərəcə, yəni 99 dərəcə. Digəri isə 2 vuraq 27, yəni 54 dərəcə olacaq. Bucaqlarımız neçə oldu? 27 dərəcə, 99 dərəcə və 54 dərəcə oldu. Keçək digər sütuna görə olan bucaqları tapaq. Təmizləyin buraları. Deməli, B bucağı B-dir, A bucağı. Digəri B plus 72-dir. Baxın, bunu yazıram. Digəri də 2B-dir. Yenə, bura yazıram. B üstə gəl, B bucağı B plus 72. Digəri isə C bucağı isə 2B-dir. Cəmlədim və 180 dərəcəyə bərabər etdim. B üstə B üstə 2B edəcək 4B. Bərabərdir. 72 keçir qarşı. Mən bunu yazmadım. Yox, hə, bu o birisində də 72 idi. Nəysə, 180-dən 72 çıxırıq. 108. B bərabərdir. 27. Onda burada da 27. Hə, eynidir də əslində. B, X. Yəni, sadəcə dəyişənlər dəyişilib də. Birində X-dir, birində B-dir. 27. Biri olur 27, digəri oldu neçə dərəcə? 27 üstə 72, 99 dərəcə. Digəri də 27 vur ki, 54 dərəcə. Bucaqlarımızı tapdıq. Və sonuncusunu gəlin yazaq. M, 2N və 50. Cəmləyirəm. Bucaq A üstə gəl, bucaq B üstə gəl, bucaq C bərabər olmalıdır 180 dərəcə. Bucaq A-ya 3M demişik, bucaq B-yə 2N. Yox, bir dəqiqə. M deyil bu, N-dir. Əslində, əvvəl M yazmışdım, sonra silib deyəsən N elədim. Aha, C-də 50 dərəcədir, düzdür, bərabər edirəm 180 dərəcəyə. 3M-dən 2M-i topladım. 5M bərabərdir. 180 çıx 50, yəni 130 dərəcə. M bərabərdir. 130 böl 5. 13-ün içində 2 dəfə, 30-ün içində 6 dəfə. Onda bu olur 20, yox, 26 olmur da. M-i biz 26 tapmışıq. 26 vuraq 3. Deməli, 78. 26 vuraq 2. 52, bu da ki 50 dərəcə. Düzdür? Aha, bucaqlarımız deməli 78 dərəcə, 52 dərəcə və 50 dərəcə oldu. Belə, bu da 9-cu tapşırığımız. Lövhəni təmizləyək və növbəti 10-cu tapşırığımızı yazaq. Deməli, çalışma nömrə 10. A variantında deyir ki, üç bucağın hündürlüyü çıxdığı təpədəki bucağı 30 dərəcə və 42 dərəcəli iki bucağa ayırır. Bu üç bucaqların bucaqlarının dərəcə ölçüsünü müəyyən edin. Baxın, nə deyir? Deyir, üç bucağın hündürlüyü, aha, deməli mən bir dənə üç bucaq çəkəcəm. Hər hansı bir ixtiyari üç bucaq. Və onun hündürlüyünü çəkəcəm. Aha, çəkdim. Deyir ki, üç bucağın hündürlüyü çıxdığı təpədəki bucağı. Hansı təpədən çıxıb? Baxın, bu təpədən çıxıb da. Həmin bu bucağı, yəni bu çıxdığı bu təpədəki bucağı 30 dərəcəli və 42 dərəcəli bucaqları ayırır. Yəni, neçədə hansı bucaqları ayırdı? Bu bucağa, bir də bu bucağa da. Onda bucaqlardan biri 30, digəri 42 deyirəm. Bu hazır hündürlükdürsə, deməli bu 90-dır. Çünki hündürlük perpendikulyarda, axı qarşı tərəfə perpendikulyardır demək. Deməkdir ki, 90 dərəcəli bucaq əmələ gətirir deməkdir də. Bu 90-dırsa, bu da olacaq 90. Onda mən bu bucaqları rahat tapa bilərəm də. Necə?
Bu üç bucaqdır, bu da üç bucaqdır. Üç bucağın daxili bucaqlarının cəminin 180 dərəcə olması şərtinə əsasən tapa biləcəm. Düzdür, gəlin adlandıraq. Deyək ki, bu A, B, C üç bucağıdır. Biz bucaq A'nı necə tapacaq? Bucaq A, baxın, bu üç bucağın daxili bucaqlarından biridir. Biz demişik axı, üçüncü daxili bucağı tapanda, əgər ikisi verilibsə, biz 180-dən çıxırıq digər ikisinin cəmini, yəni 90-dan 30-un cəmini. O da bərabərdir. 90-dan 30-un cəmi eləyir 120, 180-dən də 120 çıxanda eləyir 60. Deməli, A bucağı 60 dərəcədir. İndi gəlin, digər bucağı tapaq. B bucağı onsuz bilirik. Neçədir? 30-dan 42-nin cəmi. Yəni 72 dərəcədir. İndi C bucağı. C bucağı da həmçinin. Baxın, bu 3 bucağın 3-cü daxili bucağıdır da C bucağı. İkisi neçədir? 42 ilə 90-dır. Onda 3-cü daxili bucaq bərabər olacaq. 180 dərəcə çıxaq. 90-dan 42-nin cəmi. O da bərabərdir. 90-dan 42-ni toplasaq, eləyəcək 132 və 180-dən də 132 çıxsam 48 dərəcə edəcək. Onda üç bucağın bucaqlarından biri 60 dərəcə, digəri 72 dərəcə, digəri isə 48 dərəcə oldu. Belə, indi isə gəlin keçək digər tapşırığın izahına. Amma yox, bunun B variantı da var. Bunun B variantını izah eləyək. Daha sonra keçək digər tapşırığa. Deməli, B variantında yazır ki, bərabər yanlı 3 bucağın bucaqlarından biri 68 dərəcə birinci variantda deyir. İkinci variantda deyir 136 dərəcə. Üçüncüdə də deyir 100 dərəcə olarsa digər bucaqlarını tapın. Əvvəlcə gəlin birinci varianta baxaq. Bərabər yanlı 3 bucaqdan söhbət gedir. Gəlin burada bir bərabər yanlı 3 bucaq çəkək. Biz bilirik ki, bərabər yanlı 3 bucağın 2 dənə tərəfi bərabərdir və oturacağa bitişik bucaqlar da bərabərdir. İndi burada əslində 2 halımız mümkündür. Bu 68 dərəcəli bucaq birinci halda, birinci hal. Bu 68 dərəcəli bucaq ola bilər ki, oturacağa bitişik bucaqlardan biri olsun və yaxud da ola bilər ki, təpə bucağı olsun. İndi gəlin, fərz edək ki, 68 dərəcəli bucaq oturacağa bitişik bucaqlardan biridir. Əgər oturacağa bitişik bucaqlardan biridirsə, onda digər bucağı da olacaq 68 dərəcə. Bəs üçüncü bucağı necə tapacağım? Üçüncü bucaqdakı 180 dərəcə çıxaq. 68 üstə gəl 68, o da bərabərdir. 180 dərəcə çıxaq. Deməli, baxın, 68 ilə 68-in cəmi edəcək 136 və biz 180-dən 136-nı çıxsaq, neçə edəcək 44 dərəcə. Onda 3-cü bucaq 44 dərəcə olur, təpə bucağı olur 44 dərəcə. Onda bu halda 68, 68, 44 oldu. Yaxşı, bəs 2-ci hal dedik nə olacaq? 2-ci haldakı, gəlin onu da göstərim. Məsələn, baxın. Tutaq ki, bu yan tərəflərdir. Bu da oturacağa bitişik bucaqlardır. Dedi ki, ikinci halda da ola bilər ki, 68 dərəcəli bucaq təpə bucağı olsun. Onda digər iki bucaq da oturacağa bitişik bucaqlar daxı bərabər yanlı üç bucağın oturacağına bitişik bucaqları bərabərdir. Onda x plus 68 bərabərdir 180 dərəcə. Onda 2x bərabərdir nəyə?
180 dərəcə çıxaq 68, yəni 112. X də bərabərdir 112 bölək 2, yəni 56. Onda bu halda bu da 56 olur, bu da 56 olur. İkinci halda bucaqlarımız 56 dərəcə, 56 dərəcə və 68 dərəcə olur. Deməli, birinci variant üçün iki halımız oldu. Əgər bərabər yanlı üç bucağın bucaqlarından biri 68 dərəcə olarsa, bucaqlar 68, 68, 44 ola bilər, əgər həmin 68 dərəcəli bucaq oturacağa bitişik bucaqlardan biridirsə. Yox, əgər oturacağa bitişik bucaq deyil də təpə bucağıdırsa, onda bucaqlar 56, 56 və 68 dərəcə olacaq. İndi isə gəlin ikinci variantı yazaq. Lövhəni təmizləyim. Deməli, ikincidə deyir ki, bucaqlardan biri 136 dərəcədir. Baxın, yenə bir dənə bərabər yanlı 3 bucaq çəkdim. İndi fikir verin. Yan tərəflər tutaq ki, budur. Bu da ki, oturacağı bitişik bucaqlarda da bərabərdir. Sizcə, oturacağı bitişik bucaqlardan biri 136 dərəcə olar? Əgər biri 136-dırsa, digəri də 136 dərəcə olmalıdır. Biz dərsimizin əvvəlində dedik, 3 bucağın 2 dənə kör bucağı ola bilməz. Çünki 136 ilə 136-nı topladım. Nə oldu? 180-i keçəcək də, 136 ilə 136-nın cəmi ilə 180-i keçir. Elə bunun üçüncü bucağı da var. Daxili bucaqların cəmi 180-ə bərabər olmalıdır. Nə ondan balaca ola bilməz, nə ondan böyük ola bilməz. Tam-tamına 180 dərəcə olmalıdır. Ona görə 136 ola bilməz. Yəni, oturacağı bitişik bucaq. 136, o verilən 136 dərəcəli bucaq yalnız təpə bucağı ola bilər. Onu digər x-i bir-birinə bərabər olmalıdır. Heç nə, topluyuruq. X üstə gəl, x üstə gəl. 136 bərabərdir 180 dərəcə. 2x üstə gəl. 136 bərabərdir 180. 2x bərabərdir 180-dən 136 çıxsam. Deməli, 44, x bərabərdir 22. Onda bu bucaqda 22 dərəcədir, bu bucaqda 22 dərəcədir. Onda bu halda 3 bucağın daxili bucaqları 22 dərəcə, 22 dərəcə və 136 dərəcəyə bərabərdir. Keçək indi üçüncü variantı yazaq. Yenə də baxın, bucaqlardan biri üçüncü variantda deyir ki, 100 dərəcədir. Oturacağı bitişik bucaq 100 ola bilməz. Çünki bu 100 olsa gərək bu birisi də 100 olsun. 2 dənə kör bucaq ola bilməz 3 bucaqda. Onda o verilən 100 dərəcəli bucaq hansı bucaqdır? Təpə bucaqdır. Baxın, bu bucaqdır. Yenə bunlara deyirəm x. X üstə gəl, x üstə gəl, 100 bərabərdir 180. X üstə x, yəni 2x bərabərdir 180 çıx 100, yəni 80. X bərabərdir 80 böl 2, yəni 40. Onda bu da 40-dır, bu da 40-dır. Onda bu halda bucaqlar 40 dərəcə, 40 dərəcə və 100 dərəcə oldu. Belə, 10-cu tapşırığımızı bitirdik. İndi isə yazaq növbəti 11-ci tapşırığımızı. Çalışma nömrə 11. 3 bucağın bucaqlarından biri 60 dərəcədir. Digər 2 bucağının tənbölənləri arasındakı iti bucaq neçə dərəcə olar? Gəlin bir dənə 3 bucaq çəkək. Hər hansı bir 3 bucaqdır. İxtiyari 3 bucaq. Deyir ki, bucaqlardan biri 60 dərəcədir. Tutaq ki, bu 60 dərəcədir. Sonra deyir ki, digər iki bucağın tənbölənləri arasındakı iti bucaq. Onda mən digər iki dənə bucaq ki var, onların tənbölənini çəkirəm. Məsələn, bu bucağın tənbölənini çəkdim.
tutaq ki, bu bunun tənböləndi. Bir də bu birisinin tənböləni çəkdim. İndi onların tənbölən olduğunu da göstərəcəm. İndi baxın, adlandıraq. Deyək ki, bu A bucağıdır, bu B bucağıdır, bu da C bucağıdır. B bucağının tənbölənini çəkdim. Tənbölən nədir? Bucağı yarı bölür. Yəni, bu bucağın dərəcə ölçüsü nədirsə, bu da o olacaq. Məsələn, bu X-dirsə, bu da olacaq X. Həmçinin bu birisində də bu bucaq da yarı bölünüb. Bu Y-dirsə, bu da olacaq Y. Düzdür. İndi fikir verin. Üç bucağın daxili bucaqlarına baxıram. A bucağı 60 dərəcədir. B bucağı 2X'dir. Çünki baxın, X üstə X, 2X. C bucağı da Y üstə Y, 2Y'dir. Düzdür. Daxili bucaqları toplasam, yəni A bucağı, üstə gəl B bucağı, üstə gəl C bucağı, bərabər olmalıdır 180 dərəcəyə. A bucağı nədir? 60. Üstə gəl. B bucağı nədir? 2x. Üstə gəl. C bucağı nədir? 2y. Bərabərdir 180. 2x üstə 2y. Bərabərdir nəyə? 180 çıx 60. Yəni 120. Tənliyin hər tərəfin gəlin 2-yə bölək. 2x böl 2x üstə gəl. 2y böl 2y bərabərdir 120 böl 2 60. Əla. X ilə y-in cəminin 60 olduğunu tapdıq. Bizdən nəyi soruşur? Bizdən soruşur ki, bu tənbölənlər arasındakı iti bucağı tapın. Hansısa tapaq, iti bucağı tapaq rahatdır. Gəlin elə bunu tapaq. Baxın, bu bucaq, deyirəm A. Buna deyirəm A. Onda fikir verin bu üç bucağa. Baxın, bu üç bucağa fikir verin. Ştirxləyirəm, içini azacaq. Bu üç bucağın daxili bucaqları nədir? Biri X-dir, biri Y-dir, biri A-dır. Üç bucağın daxili bucaqlarının cəmi neçə dərəcə olmalıdır? 180 dərəcə olmalıdır, düzdür. X ilə Y-in cəmi nədir? 60. Yazıram 60, üstə gəl A, bərabərdir 180, A nəyə bərabərdir? 120. Onda bu bucaq 120-dir. İtini soruşur da, 120-nin qonşusu nə olmalıdır? 60. Onda iti bucaq nədir? 60. Bu tənbölənlər arasında qalan bucaqlar 120 və 60-dır. Bizdən iti bucağını soruşduğu üçün məsələmizin cavabı oldu 60 dərəcə. Bu qədər sadə. Keçirik növbəti 12-ci tapşırığın izahına. Deməli, çalışma nömrə 12-yə baxaq. 12-ci tapşırıqda yazır ki, deməli, ABC 3 bucağının B və C bucaqlarının tənbölənləri arasındakı bucaq 118 dərəcədir. A bucağının dərəcə ölçüsünü tapın. Gəlin bir dənə 3 bucaq çəkək. Deməli, A, B, C. Deyir, ABC 3 bucağının B və C bucaqlarının tənbölənləri arasındakı bucaq. Gəlin B və C bucağının tənbölənlərini çəkək. Baxın. Belə deyək. Bu xətt B bucağının tənbölənidir. Düzdür? Onda bu bucaq nədirsə, bu X-dirsə bu da olacaq X. Sonra, bu da C-nin tənbölənidir. Bu Y-dirsə, bu da olacaq Y. Deyir, bu tənbölənlər arasındakı bucaq 118 dərəcədir. Yəni, bu 118 dərəcədir. Düzdür, A bucağını soruşur, A-nı. Bunun üçün biz bayaqları A-nı elə bil ki, bucaqlardan birini bilirdik, aradakı bucağı tapdıq. İndi əksini həll edirik də məsələnin. Bunun üçün gəlin, X-ın, Y-in cəmini tapaq. Yenə baxırıq bu üç bucağa. Bu üç bucağın daxili bucaqlarından biri nədir? X. Digəri nədir? Y. Digəri nədir? 118. Bu üçünün cəmi nə olmalıdır? 180 dərəcə. Onda X ilə Y-in cəmi 180 dərəcə çıxaq. 118 dərəcəyə bərabər olacaq. Onda X plus Y bərabərdir. Deməli, 80-dən 18, 80-dən 10 çıxsam
78 çıxsam 62 dərəcə. Düzdür. İndi gəlin nə edək? Baxın, bu bucağı tapaq. A bucağını tapaq. Deməli, bucaq A üstə gəl. Bucaq B üstə gəl. Bucaq C bərabərdir. A, B, C üç bucağının da daxili bucaqlarını cəmlədim. 180-ə bərabər etdim. A bucağını bilmirəm. Bucaq A üstə gəl. B bucağı nədir? 2 dənə X. Üstə gəl. C bucağı da 2 dənə Y. Bərabərdir 180 dərəcəyə. Bucaq A üstə gəl. 2 vuraq. 2-ni çıxardıram mötərizə xaricində. X plus Y. Bərabərdir 180 dərəcə. Bucaq A üstə gəl. 2 vuraq. X plus Y nədir? 62. Bərabərdir 180 dərəcə. Bucaq A üstə gəl. 2-ni 62-yə vursam 124 dərəcə. Və bucaq A bərabərdir. 180-dən 124-ü çıxıram. 180 dərəcə çıxaq. 124 dərəcə və bucaq A bərabərdir 56 dərəcəyə. Deməli, bucaq A neçə dərəcə oldu? 56 dərəcə oldu. Bu qədər. Keçək növbəti 13-cü tapşırığımızın izahına. Çalışma nömrə 13. Yazır ki, ABC 3 bucağında bucaq A 70 dərəcə, bucaq C 60 dərəcədir. BD tənböləni ABC 3 bucağını ABD və BCD kimi 2-3 bucağa ayırır. Bu 3 bucaqların növlərini tapın. Aha, gəlin ABC 3 bucağını çəkək. İxtiyari, bu əslində bərabər yanlı 3 bucaqdır buradakı fiqur. Amma tez olsun deyə buradan istifadə edirəm, həm də səliqəli olsun deyə. Amma ki, ixtiyari 3 bucaqdır, yəni bərabər yanlı və yaxud da bərabər tərəfli olmasının fərqi yoxdur. Aha, deməli ABC 3 bucağında bucaq A. Baxın, bu bucaq neçə dərəcədir? 70 dərəcə. Buradan da qeyd edək. Bucaq A bərabərdir 70 dərəcə. Bucaq C bərabərdir 60 dərəcə. Bu bucaq 60 dərəcədir. BD tənböləni ABC 3 bucağını, baxın bu BD tənbölənidir, tutaq ki. Tənböləndir, baxın, bu ilə bu bucaq bir-birinə bərabərdir. Deyir, BD tənböləni həmin bu ABC 3 bucağını ABD, yəni bu 3 bucaq, və BCD, yəni bu 3 bucaq kimi 2 dənə 3 bucağa ayırdı. Bu 3 bucağın bucaqlarını tapın. Tapaq. Biz bucaq B-ni tapa bilərik, ümumiyyətlə, bəli, tapa bilərik. Necə taparıq? A, B, C 3 bucağın daxili bucaqlardır. Düzdür. 3 bucağın 2 dənə bucağı verildikdə 3-cü bucağını necə tapırdıq? 180 dərəcə çıxaq. Bu ikisinin cəmi. 60 ilə 70-in cəmi. Onda bucaq B bərabərdir 180 dərəcə çıxaq. 60 ilə 70-in cəmi nə edəcək? 130 və 180-dən 130 çıxsam 50. Onda bucaq B 50-dirsə, tənbülən də ki, B-ni yarı böləcək. 50-nin yarısı nə edir? 25. 25 dərəcə bura düşür, 25 dərəcə bura düşür. Əla, onu da tapdıq. Onda mən tapmaq istəyirəm. ABD 3 bucağının bucaqlarını tapmaq istəyirəm. Baxın, bu 3 bucağın bucaqlarını tapmaq istəyirəm. 2 dənə bucağı verilib. Biri 70, biri 25. 3-cü bucağı necə tapacağım? Buna x deyirəm. Baxın, x nəyə bərabərdir? 180 çıxaq 70 ilə 25-in cəmi. O da bərabərdir. 180 çıxaq, 70 ilə 25-in cəmi 95 və 180-dən 95 çıxsam nə edəcək? 85. Onda bu bucaq neçə dərəcədir? 85 dərəcə. Haradan qeyd edeyim? Bunu gəlin buradan qeyd edeyim.
Bərabərdir 85 dərəcə. İndi 85-in də qonşusu nədir? Bunlar qonşudur axı. Düz deyə. 180-dən bu ikisinin cəmin, 25-dən 60-ın cəmin çıxa bilərəm. Amma 85-in qonşusunu rahat tapım da. 85-in qonşusu 180 çıxaq 85. O da bərabərdir 95 dərəcə. Bu da 95 dərəcə oldu. Onda gəlin daxili bucaqları yazaq. Deməli 3 bucaq A, B, D-nin. Baxın, bu qara ilə işarələdiyimin. Daxili bucaqları nədir? 25, 25, 70, 85. Digər BCD 3 bucağının daxili bucaqları 25, 60, 95. Belə. Bu qədər ilə bu bucaqları soruşurdu, biz də tapdıq. Keçən növbəti tapşırığın sonuncu tapşırığın, bu video dərsimizin sonuncu, 14-cü tapşırığının izahını. 14-də nə yazır? Yazır ki, ABC 3 bucağında B bucağı 110 dərəcə, C bucağı 50 dərəcə və AD hündürlükdür. İspat edin ki, bucaq CAD bərabərdir. 2 vuraq bucaq BAD. Aha. Deyir ki, ABC 3 bucağında, bu kör bucaqlı 3 bucağıdır. Görürsünüz, bucaqlarından biri kördür, 110 dərəcədir. Onda gəlin, bu 3 bucağı özümüz çəkək. Aha. Deməli, bu bucaq B olsun, bu A, bu da C. Bu B bucağı neçə dərəcədir? Baxın, 110 dərəcə. Bura yazıram, 110 dərəcə. C bucağı 50 dərəcədir. Onda A bucağını avtomatik olaraq tapa bilərik da. Bucaq A nəyə bərabər olacaq? 180 çıxaq, bu ikisinin cəmi, yəni 110-la 50-nin cəmi bərabərdir. 180 çıx. 110-dan 50-nin cəmi 160 və 180-dən 160 çıxsam 20. Onda A bucağı 20 dərəcədir. Deyir AD hündürlükdür. Aydındır ki, A-dan kör bucaqlı 3 bucağı da xaricə düşəcək də. A-dan qarşı tərəfi üzərində saxlayan düz xəttə çəkəcəyik bu hündürlüyü. AD. Aha. İndi bu hündürlükdür, düzdür, hündürlükdür. Yəni 90 dərəcədir. Yazmıram 90 dərəcədir. 110-un qonşusu nədir? 110-un qonşusunu tapmaq üçün 180-dən çıxırıq 110 üçün. Qonşu bucaqların cəmi 180-dir. O da edəcək 70 dərəcə. Bu da 70 dərəcədir. Biz öyrənmişik ki, düz bucaqlı 3 bucağın iti bucaqlarının cəmi 90-dır. İti bucaqlardan biri 70-sə, digər nə olmalıdır? 20 dərəcə olmalıdır ki, 20 ilə 70-in cəmi eləsin 90. 90 da bu 90-ın üzərinə gələndə daxili bucaqların cəmi 180 etsin. Deyir, indi ispat edin ki, bucaq CAD bərabərdir 2 vuraq bucaq BAD. Baxın, CAD bucağı. CAD bucağı neçə dərəcədir? Baxın. CAD bu bucağı soruşur. Nəyə bərabər olacaq? 23-də 20, yəni 40 dərəcə. Yaxşı, bəs BAD bucağı nədir? BAD bucağı. Baxaq ona. BAD. Odakı sadəcə bu, yəni 20. Həqiqətən də baxın, CAD 40-dır, BAD 20-dir. Həqiqətən də 20-ni 2-yə vuranda nə edəcək? 40. Bu da bizim ispatımız. Belə, ümumilikdə 189-cu səhifədə olan tapşırıqlarımızın izahları oldu. Bu qədər, hələlik.